Son günlər ölkədə qazın, işığın, suyun qiymətində bahalaşmalar müşahidə edilməkdədir və bu bahalaşmalar vətəndaşlara necə təsir edir? Sakinlər arasında soru keçiririk ki, görək onlar kommunal xərclərə nə qədər xərcləyirlər? Bir haradasa 30-40 manat işığa çıxır. Bir haradasa bir 15-20 manat da şey, suya çıxır. Ümumi elə götürsə bir 200 əşər tutmayasın maşallah. 10 ilə paşıdır, demək olar 200 manat elə gedir kommunal. Və qalan da elə belə cırmaqlaya-cırmaqlaya yaşayır. Yaşayış. Elbette çözümdür. Bu yaşayış değil. Öyle bir mən böyle, mən yerimde sən sən. 200 yaşlar bütün vaxtla bir nefer adam dolana bilər. Yox. Bir de dönem var, mecbur. Bu hayata məhkum olmuş bu yaşamı. Ben özüm rayonun kendi yerinde yaşayırım. Mən neyle xərc çıxmış. Yaxın ne neyle haricisə bir 30 manat ya da qaz pulu, işıq pulu. Ümumi? Hə. Mən hökumət işində işlerim, aylıq əmək haqqı. Ne kadar alırsın? Allah bereket versin, onu demirəm. Heç evden arvat da bilmir. Aylı kommunal çox çıxır xərclərimiz. Ona görə ki, qazın, işığın pulu dəhşət dərəcədə artıb. Ona görə də başta belə 100 manat çıxır. Qaza, suya, işığa 100 manat çıxır. Ən çox gedir qaza. Çünki qaz limiti keçəndən sonra elə bir ki, 20 köpükdən sonra da 25 köpükdən vurur, laf çox çıxır. Çox çıxır. Kimin kombisi var, laf çox çıxır. 200 manatdan da çox çıxır. Amma ki, kombisi olmayanlara 100 manat, 120 manat beləsinə çıxır. Məsələn, elə ölkə var ki, məsələn, Türkmənistandır. Burada kommunal xərcləri, indi başqa şeyləri deyə bilmərəm. Ancaq ki, işıqdır, qazı bunlar təmənnasızdır. Pulsuzdur, istifadə edirlər. Bunu mən dəqiq bilirəm. Vallahi deyim də, sizə bir, heç olmaz, suağa 50 manat çıxır. Qaza bir 10-15 manat çıxır. İşıqdakı kartda da indi kondisioner idi, işte suya çox, o da 50 manata can gedir. Ümumilikdə bəs nə qədər çıxır? Ümumilikdə idi elə 150 manat, 160 manat. Aylıq. Hansı bahadır sizcə? Nətər hansı var? Hansı bahadır? İşıq bahadır, su bahadır, qaz bahadır? Valla indi bahatçılıq elə bir dedi ucuzdur, kimdir onu ucuz elə? Ha? Eliyan var, yoxdur. Dövlətimiz yaxşı dövlətdir. Bu yerlərdəki məmurlar işləmir, qardaşlar. İşləmək deyir onlar ki. Kimin əlinə nə düşür, kəsir başlar. Hamısının dalıcan prezident yedməyəcək. Məmurlarımız oturub orada. 20 ildir deputatlar eşələnib oturur orada. Ha? Onun axırı nə olacaq? Amma bunu təcəllədə nə qardaş? 20 ildir bizim Rəfail Hüseynovumuz şey, az qabırlarının deftatıdır. Hələ görməmişik. Nə xəstəmizə baxır, nə şikasımıza baxır. Mən bir dənə şikas uşağın 18 ildir pensiya alırdı. Anadan gəlmə əqirdə olardı. Mənim əllər bərpasında ki, cərrah deyir ki, sənin əlin düz yetişib, onunki əyri yetişib. Nə olacaq, iləç işləyəcək. Deyirəm, bu 18 ildə anadan gəlmə şikasıdır, bu, bunun pensiyası. Bir yox, ona pensiyaya düşmür. Baxır da işlətməyimizə. İşlətməyimizə baxır. Az da çıxır, çox da çıxır. Məsəl üçün, ümumi nə qədər çıxır ortalama? Ortalama deməli, su gəlir çıxır 15-16 manat. Qaz çıxır 13 manat, 12 manat. Belə, bina evi, ha, da həyət evi yox. Aya 50 manat çıxır. Kamran, indi şeyi də qaldırdılar, telefonu. Telefon da oldu. 4 manat başdı. Valla o kubur nə qədər gəldi? 17 kubur, məsələn 15 manat 30 kubur. Ən çox bir dəqiqə gəzən sudur. Sudur? Bəli. Ümumi nə qədər çıxır bəs kommunallara? Kommunallara valla dünən pensiya aldım. 30 manat elə üçünə vermişəm. Şix pulu, su pulu, qaz pulu. Yox, ağlı yox. 15 gün ərzində böyle. Göstərli mi? O da qarışıq. Su hamısı bir. O da ha. Yo, qışda bir az çox olur, o da qaza çox çıxır, kombi işlədiyinə belə yaydandır. Sizə qiymətləri ümumiyyətlə, kommunal xərcləri münasibdirmi? Yox, çoxdur. Ümumilikdə 100 manatdan çox çıxır. Hələ istifadə eləsən 100 manatdan çox çıxır. Hələt olmasa bu qaçqınlar məcburi köçkünlər qəsəbəsində də qaz yoxdur. Bir de oradan bir neçə şahid ailəsi, qazilərimiz. Orada əziyyət çəkirlər soyuqdan. Zəhmət olmasa oranı da qazın versinlər. Elə qaz da bağlıdır, su da. Nə qədər çıxır? Nə bilim, deyirəm, mən vermirəm ki, oğlum verir. Olur, abi, 50-60 manat olur. Nə qədər? 50 manatı deyil olur. Qaza, suya, belə şey var.
En çok hansına çıkır? Vallahi ne bileyim, ben kendi yerimde olamam. Ben hansına en çok gidiyorum? En çok ışığa gidiyor. Oradası 1.50 manat. Su, gaz, ışık. Ondan sonra ne bileyim, öyle Apple'ı. En çok suya gelir biraz. Bizim gazdaki kışta da buraya kışa yakın biraz çok yandırır sana. Yayda söndürürdü, işlendirirdi. İndanımızda gaz biraz çok yazır. Bazıca yavaş yavaş gelenlerden laf çok alacak da hele azdır, biraz yakışır. Valla böyle götürsün, böyle götür. Kış aylarına gelir de söhbet. He, böyle götürsün bir 300 mata yakın ödeniş eləyirəm. Kommunallara. Kommunallara. Gaz kombidi, yani aydın mesela deyil. Gazdan gireli güzarlı yok. Yani ki işletmemek de olmur. Böyle götürən de düzdür. Dava derman almamaqdan ötürü məcbursan yandırasam. Ama bugünkü vəzi, bugünkü durumla biraz çətinlik çəkirik de puluna göre. Aylıq məqan eləyir de o. Ne kadar çıxır təxminən suya, qaza, aşığa? Haradasa 50 mat. Hamısı bir yerdə. Hamısı bir yerdə. Çata bilir çünkü, mi yerdə? Hə, çatır. Çatır. Onlara çıxır da bir 150 mat. 100 mat. Neyə neyə misal üçün? Qazdı, ışıqdı, sudı. Esas odur ki, ışığa biz səlavat yani çox ödəndir. Işıq. Ne kadar? Ayda 20 mat, 30 mat, 40 mat, 50 mat. Öyle ödəndir. Özüm tək adam, fəhəl adam da günü 10 mat işləyir.